Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutu onun adını daşıyır. Abbasqulu Ağa Bakıxanov. 1794-cü il iyunun 21-də Bakı şəhəri yaxınlığında Əmircan kəndində anadan olub. Bakı xanları nəslindəndir. 8 yaşına qədər Bakıda yaşayıb. İlk təhsilini isə Qubada alıb. Fars və ərəb dillərini mükəmməl bilib. 1819-cu ildə Abbasqulu Ağa General Yermolovun dəvəti ilə Tiflisə gələrək Qafqaz Baş Hərbi İdarəsində Şərq dilləri tərcüməçisi vəzifəsinə təyin olunub. Qüdsi təxəllüsü ilə yazdıqları şeirlər ona böyük hörmət qazandırıb. Abbasqulu Ağa Bakıxanovun Rus yazıçıları, xüsusilə Qribayedovla yaxşı münasibətləri olub. Azərbaycan elmi tarixində özünə məxsus yer tutan Abbasqulu Ağa Bakıxanov Qanuni Qüdsi, Gülistan-ı İrəm kimi əsərləri ilə böyük şöhrət qazanıb. Dil, coğrafiya, tarix, astronomiya, məntiq, psixologiya və digər elmlərə aid əsərləri onun hər tərəfli bir alim olduğunu göstərir. Alimin ən dəyərli əsəri isə, heç şübhəsiz, uzun illər boyu apardığı ciddi tədqiqatlar nəticəsində ərsəyə gəlmiş Gülistan-ı İrəm əsəridir. Bu əsərlə o, eyni zamanda Azərbaycan tarixşünaslığının əsasını qoyub. Azərbaycan və Dağıstan xalqlarının tarixindən bəhs edən Gülistan-ı İrəm faktlarla olduqca zəngindir. Müəllif əsəri yazarkən bir sıra arxeoloji tədqiqatlar aparıb. Tarixi abidələrdən, köhnə binaların qalıqlarından, sikkələrdən, padşahların və xanların fərmanlarından, milli əfsanələrdən, dini kitablardan, Avestadan, yaşlı nəslin nağıl və rəvayətlərindən, səyyahların yol qeydlərindən, gürcü və ləzgi salnamələrindən, çoxlu şərq mənbələrindən, qədim Yunan, qədim Roma, Azərbaycan, Rus alimlərinin əsərlərindən istifadə edib. Bu əsərdə həmçinin Gülistan adlı yerdə Rusiya və İran arasında Azərbaycanın iki yerə parçalanmasına səbəb olmuş sülh müqaviləsinin bağlanması ilə bağlı tarixi hadisələr faktlarla öz əksini tapıb. Görkəmli alim 1847-ci ildə Məkkədən Mədinəyə gedərkən vəba xəstəliyindən vəfat edib. Abbasqulu Ağa Bakıxanov hər zaman insan şüurunun qüdrətinə böyük qiymət verib. Əsərlərindən birində yazıb. Şərafətə çatar insan, artarsa onda şüur, insan idrak sayəsində günəş kimi verər nur. Abbasqulu Ağa Bakıxanov, bizim Azərbaycanlı.